Day deyir, sözü gəlmişkən, onsuz da gəlmişəm bu 20 nömrəli məktəbin qabağına. Bir məsələyə də diqqət yetirmək istəyirəm. Bax, mən vurğuladığım kimi, mənim oğlum həmən bu məktəbə idman seksiyasına gəlirdi. Taekwondo idman seksiyasına. O zaman, bax burada şüşələrində bunlar yazmışdılar da, müəyyən bunlarda seksiyalar var idi. MMA var idi, qaydasız döyüş, sonra taekwondo var idi, sonra gimnastika var idi, nə bilim basketbol var idi. Onu da istəyirəm vurğulayım ki, bu məktəbin, yəni yeni inşa olunandan sonra çox qəşəng, yəni idman potensialı olan zallar var. Yəni ki, tam şəkildə təciz olunmuş, yəni qəşəng, mən özüm içəridə olmuşam, bunları şəxsən görmüşəm. Sonra bir gün müəlliməsi, uşağımın müəlliməsi, özü də xanım idi müəllimə. Çox da bir yaxşı bir qanacaqlı, qabiliyyətli, özü də ki, qara kəmər, birinci dan taekwondo üzrə, yəni ki, Gültəkin xanım. Gəldi ki, bizi məktəbdən çıxartırlar bayıra. İmkan vermirlər burada işləməyə. Nəyə görə? Sən demə, məktəb rəhbərliyi verib oranı hansısa bir, nə bilim, başqa bir adama icarəyə. O da öz şəklində sonra başlayıb bir-bir bütün bu zalları digər adamlara icarə verməyə. Yəni subarenda deyirlər buna da. Nəticədə nə bilim məktəb direktoru ilə, ya kimi ilə bilmirəm, hara ödəyirlər bunlar bu pulları. Aralarında danışıq baş tutmayıb və günlərin bir günü hamıya dedilər ki, çıxın day. Artıq bu məktəbdə heç bir idman seksiyası yoxdur. Və bu dəqiqə bu boyda idman potensialı olan məktəb, yəni bağlı zalları bunların doğrudan da tam şəkildə təciz olunmuşdu. Qalıblar boş. Düzdür, sonra mən eşitdim ki, hansısa bir musiqiçilərdir, yaxud bəstəkarlardır, nəsə deyəsən onlara verilib burada icarəyə yer. Məndə bir rezon bir sual yarandı da. Yanımızda o boyda Milli Konservatoriya var, nə bilim nə var. Musiqiçilərin yeri gəlsə 20 nömrəli məktəbin bu idman zallarında, ya bilmirəm, ama idman zalında bunlar otururlar, ya harda otururlar. Axır ki, onların burada nə azarı var? Bəlkə düz demirəm. Biz həmişə vurğulayırıq ki, bizdə, yəni takım tipli idmanlarda heç bir irəliləyiş yoxdur. Yəni futbolumuz bərbat günündə, yəni mən başa düşürəm, indi bəziləri mənimlə razı olmayacaq. Əsasən bu Qarabağın, yəni əzarkeşləri. Mən danışıram bizim milli yığmalarımızdan. Yəni ki, Qarabağ nə deyə? Qarabağ başdan ayağa, yəni ki, çoxsu hamısı legionerlardır da. Mən danışıram bizim milli yığmamızdan. Milli yığmalarımız inkişaf etmək üçün, idmanımız inkişaf etmək üçün bizə lazımdır ki, hər məktəbin həyətində ən aşağısı futbol meydançası olsun. Bu boyda 20 nömrəli məktəbiz ki, qıraqdan baxanda o Pobeg Şevşenko kinosuna baxmışsınız. Yəni, bura qıraqdan baxanda türməyə oxşuyur, zona oxşuyur. Bu da ki, plasdır da, hara ki, dustaqlar gəlirlər gezməyə. Yəni, bu boyda ərazidə bunlar bir dənə də heç olmasa olsun, balaca da olsun, bir açıq meydançası eləməlilər. Halbuki gedib baxsaq bu dəqiqə pullu məktəblərin çoxsunda var. İçəri girən kimi görürsən ki, idman meydançası, içəridə çox sayılı seksiyalar. Məsələn də Xəzər Dünya məktəbində özüm gedib görmüşəm burada da. İndi yaxşı, hər adamın pulu yoxdur axı ayda. En qədər pul, ən aşağısı bu dəqiqə pullu məktəblər deyəsən 500 manatdan başlayır, bəlkə də çox. Hər adamın imkanı var, yaparsın uşağını versin pullu məktəbə. Ona görə, yəni məktəblər, bunun kimi məktəblər, hamısının ki, bağlı tipli, yaxşı zal potensialları var. Halbuki bu dəqiqə yoxdur. Bütün seksiyaları buradan çıxartdılar. Niyə? Açın da, açın, gələk uşaqlarımızı verək. Mən məsələn ayda 50 manat cəmi pul verirdim. Uşağım hətta getdi, qızıl medal da götürdü klublar arasında bir il məşqdən sonra. İndi artıq bir ildən çoxdur mənim uşağım qalıb məşqsiz. Nə var? Burada yəni böyüklərdən kimsə öz arasında pulları bölə bilməyiblər. Bu qədər qəlbdən qəlbə.